Kanalımıza müraciət edən Süphan Məmmədov bildirir ki, onun atası Sabir Məmmədov 15 aydır ki, qanunsuz və əsasız olaraq həbs edilib. Cinayət işindəki qanunsuzluqlar barədə daha öncə Süphan Məmmədovun qardaşı da media vasitəsilə aidiyyət orqanlara müraciət edib. Vətəndaş iddia edir ki, onun atası təqsirləndirilənin əksinə qanunsuz preparat satışında iştirak etməyib və bu həbs sifarişlidir. Şəki Ağır Cinayətlər Məhkəməsinin məsələyə qərəzli və obyektiv olmayan şəkildə yanaşdığını, ümumi olaraq isə iş üzrə yaranmış yeni hallar üzrə heç bir araşdırma aparılmadığını, aidiyyət orqanlara etdikləri saysız müraciətlərin də cavabsız qaldığını qeyd edən müsahibimiz kanalımız vasitəsilə Azərbaycan Respublikasının prezidenti və onun xanımından kömək istəyir. Möhtərəm cənab prezident, Əziz Mehriban xanım, aləmimizin adından artıq ikinci müraciətdir ki, mətbuat vasitəsilə sizə edirəm. İlk müraciəti 5 mart 2021-ci il tarixdə qardaşım Nurlan Məmmədov etmişdi. Yenə də qeyd etmək istəyirəm ki, atamız Məmmədov Samir İnqilab oğlu 15 aydır ki, qanunsuz və əsassız həbs edilmişdi. Cinayət işində qanunsuzluqların bir hissəsi barəsində qardaşın müraciətində qeyd etdiyi üçün bu xüsusatlara geniş şəkildə toxunmaq istəmirəm. Çünki artıq aləmimizi tanıyanlarla yanaşı, istintaq orqan və yuxarı dairələrdə atamızın aptekdə qanunsuz dərman preparatı satmadığını, onun sifarişlə həbs olduğunu bilirlər. Ancaq hər kəs bu qanunsuzluğa göz yumur. Bugün Şəki Ağır Cinayətlər Məhkəməsi və Cinayət İşi Üzrə Məhkəmənin baxışını tam ədalətsiz və qərəzli şəkildə həyata keçirir. İstintaq orqanı cinayət işini hansı formada göndəribsə, məhkəmə də həmin istiqamətdə işə baxır. İş üzrə yaranmış yeni hallar üzrə heç bir araşdırılma aparılmır. Əgər bir şəxs qanunsuz və əsassız şəkildə həbs edilibsə, o bəraət almalı deyildir. Ulu öndərimiz dövlətin iki şeydən sarsılacağını bildirib ki, onlardan birisi günahsıza cəza verilməsidir. Bizim adımıza heç vaxt əlaqəmiz olmayan şəxslərlə birlikdə hallandırırlar. Özlərini hər fürsətdə gözə salmağa çalışan, şəxsi mənafiətlərindən başqa heç bir şeyi gözləri görməyən məmurlar öz əlləri ilə ziyalı ailələrdən devlətə düşmən düzəltməyə çalışırlar. Mərdi qova-qova namərd etməyə çalışırlar. Onlar düşünmür ki, aptekdə cəmi bir gün işləmiş, ailə qurmağa hazırlaşan, xəyalları olan 25 yaşlı gənci şərləyərək həbs etdikdə onun anasının gecə-gündüz ah-naləsi bir gün onlardan misli ilə çıxacaqdır. 5 il prokurorluq orqanlarında xidmət etmiş bir şəxsin atası heç bir cinayət etmədiyi halda qəflətən quru sözlərlə şərlənərək həbs edilir. Hələ bu ağır hadisənin şokundan ayrılmamış kən məcbur edilir ki, raport yazsın ki, atam Samir Məmmədov cinayət edib. Onun cinayətkar olmasından xəcalət çəkirəm. Xahiş edirəm, məni prokurorluq orqanlarından xaric edəsiniz. Hansı övlad atasının dan xəcalət çəkər? Bu vicdansızlığı edənlər bilməlidirlər ki, qardaşım o raportu yazmayacaq. Cənab Prezident, biz sizin hakimiyyətinizə, siyasətinizə xidmət etmişik. Hər zaman sizi dəstəkləmişik. Evimizdə, xidmətə otaqlarımızda ulu öndərin və sizin rəsminizi asmışıq. Rəhbərimiz kimi sizi tanımışıq. Mənim atam bu gündə sadəcə bir söz deyir, bu dövlətin yiyəsi var. Gec-tez mənim günahsız olduğumu biləcəkdir. Biz 15 aydır ki, bu zülmə dözürük, səbirlə gözləyirik, adəti qurumlara müraciətlər edərək, ədalətli istintaq və araşdırma aparılmasını xahiş edirik. Cənab Prezident, Əziz Mehriban xanım, bizim sadəcə bir xahişimiz var ki, barəmizdə verilmiş məlumatlar ədalətlə araşdırılsın. Əgər aləmizdən kimsə cinayət edibsə, onun cəza çəkməsinə etiraz etmirik. Ancaq belə şərləmə yolu ilə yox. Siz özünüz dəfələrlə xalqa müraciət etdiyinizdə deyirsiniz ki, qanunsuzluqlar barədə administrasiyaya məlumatlar göndərin. Biz yüzlərlə müraciətlər göndərmişik. İkinci dəfədir ki, mətbuatla müraciət edirik.
Müraciətlərimizə yüz minlərlə baxışlar olur, ancaq devlətin məmurları elə bil bizi eşitmir. Sizdən xahiş edirik, bizim haqq səsimizə səs verəsiniz və bu işi nəzarətə götürüb qəsb olunmuş haqqımızı bərpa edəsiniz. Sonda onu deyim ki, atam Samir Məmmədovun pozulmuş haqqını bərpa etmək və səsimizi sizə çatdırmaq üçün son nəfəsimizə qədər əlimizdən gələni edəcəyik. Qeyd edək ki, kanalın üst səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.